Avstraliya hökuməti Antarktida ilə bağlı proqrama 575 milyon dollar vəsait ayıracaq. Baş nazir Scott Morrison bildirib ki, proqramın məqsədi ölkənin bu qitədə iştirakını artırmaqdır. Proqram çərçivəsində qitənin ucqar ərazilərində canlılar və buzlaqlar tədqiq ediləcək. Artıq bu məqsədlə helikopter, dron və avtomobillər alınıb. Bizim ölkəmiz Antarktidaya dair konvensiyanı imzalayıb. Bu səbəbdən üzərimizə düşən vəzifəyə ciddi yanaşırıq. Biz Antarktidanın qorunması ilə bağlı da ciddi iş görməliyik. Bunun üçün materik çox yaxşı öyrənilməlidir. Ərazi baxımından yaxınlıq rəsmi Canberra'ya daha geniş imkanlar yaratsa da, ölkə Çinə, Rusiyaya və Amerika Birləşmiş Ştatlarına uduzur. İnvestisiyanın bir məqsədi də hərəkət marşrutları tərtib etmək və uzaq ərazilərdə kartografiya işləri aparmaqdır. Vəsaitin 5 milyon dolları iqlim dəyişikliklərinin buzlaqlara təsirini öyrənməyə ayrılacaq. Antarktidada iştirakı görə ilk yerdə 3 stansiyaya sahib olan Amerika Birləşmiş Ştatları gəlir. Bu ölkənin 1400 tədqiqatçısı qitədə daim işləyir. Çin isə il boyu fəaliyyət göstərən 2 stansiyası ilə 2-ci sırada dayanır. Əhali sayına görə dünyanın lider dövləti stansiya sayını 10-a çatdırmaq niyyətindədir. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.